Qonağım əsrlərin tozunu silkələyən əsil ziyalımızdır. Azərbaycan tarixçisi, tarix elmləri doktoru, professor, millətvəkili Anar İskəndarov. Xoş gördük sizi. Xoş gününüz olsun. Necəsiz Anar müəllim? İndi çox yaxşı. Maşallah, hər zaman İndi ona görə çox yaxşı ki, biz qalib xalqıq. Qalib parlamentin üzvü olmaq, qalib jurnalist olmaq, bundan böyük xoşbəxt olamaz. Razıyam. Uzun illər boyu konferanslara get, moderatordan soruş yavaşar. Burada erməni var. Deyəndə ki, erməni var, əlin ayın qırılırdı. İndi isə konferanslara gedəndə, 100 yox, 1000 erməni olsun, lap erməni pərəsti olsun. Qalib olandan sonra nə var? Qaliblər ittiham olunmur. Qalibin dediyi hökmdür. Biz də bunu hökmdən gedirik. Maşallah, indi bu sualın yeri də dəyişib. Yəqin onlar artıq bu sualları verirlər. Əlbəttə ki, əlbəttə. Bu da çox gözəl bir ağlayan da, tarix boyu göz yaşı tökən də, ona buna yalvaran da ermənidir. Azərbaycanlı yox. Biz tariximizi yazdıq. O tarixi yazdıq ki, bugün o tarixi öyrənirlər. Həm də biz o tarixi onlara təqdim eləyəndə, onun bəlgələrini də veririk. Deyirik, bu diqqətdən bax. Orada oxuduqları, tarixi əsasları. Mənbələrini də veririk. Oxuyan oxusun, oxumayan heç oxumasın. Artıq biz yazırıq da. Qalib üçün də tarix yazmaq çox rahatdır.